Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiya vel mursalin ala nebiyyina Muhammedin ve ala alihi ve sahbihi ecma'in. Esselamu aleykum ve rahmetullahi ve berekatuhu. Uca Allah hem sağlar olsun. Uca Allah Teala bu meclisimizi hayırlı bereketli eylesin. Bağışladığı kullarından eylesin. Elm meclisinden eylesin. Hansı ki melekler elm meclisini ta 7. semaya kadar dövreye alırlar ve orada iştirak edenler için Allah Teala'dan bağışlanma dileyenler. Uca Allah Teala günahlarımızı bağışlasın. Uca Allah Teala bizi, ailemizi korusun. Dünyasını değişen valideynlerimiz, yakınlarımız, Müslüman bacı kardeşlerimiz günahlarını bağışlasın. Uca Allah Teala ülkemizi fitnelerden, fesadlardan korusun. Düşmanların hilelerinden korusun. Uca Allah askerlerimizi korusun. Elbette ki bu her bir Müslümanın bu dünyada bir isteği var. Yani isteği odur ki her bir insan gəmdən, kədərdən, qüssədən xilas olsun. Ve bu dünyada da bundan xilas olma mümkün olmur. Çünkü her bir şeydə problemler var. Dünyanın hayatının gerçekliği budur. Yani dünya hayatında gəm, qüssə, kədər, dərd, sər. Bu elə bir şeydir ki her bir insanın hayatında bu ləbuddur. Həddi buluğa çatandan ta dünyasını dəyişənə qədər. Amma elə bir ibadət növ vardır ki, Peyğəmbərimiz s.ə.v. qəmin, kədərin, qüssənin, dərdin, hansı ki qəm, kədər sonunda insana aparır depresiya, ondan sonra başlayır pis xəstəliklər, Allah korusun, yəni ağır xəstəliklər, bəzən insanlar intihara qədər gedir. Çünki bunun səbəbləri çoxdur. Amma mümin nə etməlidir ki, bu mərhələyə çatmasın, problemləri həll etsin və bu problemlərin həll edilməsində Allah ona yardımcı olsun. Elə bir gözəl ibadət növ vardır ki, amma çox insanlar buna nail ola bilmirlər və yaxud da ki, bunun üçün çalışmırlar, əziyyət çəkmirlər və sonra deyir ki, kədərlərim çox, qəmim çox, problemim çox, ibadətlərinə həzz ala bilmir, duadan həzz ala bilmir, ailə həyatından həzz ala bilmir. Ona görə də insanların, bugün zamanımıza baxsa, insanların çoxu depresiya və bütün bu növ xəstəliklərdə əziyyət çəkirlər. Qəm, qüssə, kədər, dərd. Bəzən görürsən ki, o qədər düşünürlər ki, saatlarla bu kədər Allah zikr etməyi unutdurur. Bəzilərini dindən uzaqlaşdırır, Allah qorusun. Yəni, həddi bulğa çatandan sonra böyüyür, deyir ki, təhsilimi necə başa vurum. Təhsilə girir, universitetə deyir ki, diplom alın. Diploma, yəni universitet bitirənə qədər qəm qüssədən xilas ola bilmir. Universitetə qutarır, deyir, indi necə iş tapacam? Hansı iş sahibi olacam? Ondan sonra deyir ki, evlənməliyəm. Evlənir, indi deyir ki, evim olsun, ailə həyatım gözəl olsun. Ondan sonra evlad, sonra deyir ki, evladları mən necə tərbiyə edəcəm? Evladların böyüməsi var. Ondan sonra evlatlar da döyür, indi başlayır nəvə dərdi çəkməyə. Qəm, qüssə, kədər, yəni hər tərəfdən var, dərd və mümkün deyil. Yəni. Bəzən görürsən ki, birinin xəstəliyi var, birinin yaxını həbsdədir, biri bir problem çəkir. Yəni, hər bir insanın öz dərdi, qəm, qüssəsi var. Amma bundan xilas olmaq üçün insanlar elə bir yollara başvururlar ki, görürsən ki, xilas ola bilmirlər. Bəziləri bunu dünya həzzində görür, boş-boş işlərdə məşğul etməyə görür. Hətta müsəlmanlar içərisində var ki, bunun aradan qaldırmaq üçün elə yollara başvururlar ki, hansı ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin elə bir gözəl, nəbəvi müalicəsi var. Çox rahat bir şeydir. Dinlə deyilmir, ibadətlə yerinə yetirilmir. Əlbəttə var insanın sıxıntıdan qurtarmaq üçün zikr etməsi, dua etməsi. Amma bu elə bir ibadətdir ki, bu qəlbi bir ibadətdir. Uca Allah Teala kimlərə rahatlaşdırıbsa onun üçün rahatdır. Ya bu da bir Allahın müvəffəqiyyətidir. Gərək insan neynəsin, bunun üçün nədir? Çalışsın. Bu nədir? Qəlbi bir ibadət. Çox rahat bir ibadət. Amma çoxumuz bu ilahi möcüzədən deyək, bu ilahi müalicədən deyə məhrumuq. Yəni, öz nəfsimizlə bacarmırıq. Hansı ki, bütün sıxıntıların həlli bax bundadır. Subhanallah. Bütün sıxıntıların həlli. İstər
Yəni hər dil ulağa çatandan o istər yaşlı ol, hər an öz dərdinə görə. İstər nə baba ol, istər nə bilim gənc ata ol, istər həyata yeni başla. Buna görə də biyana qaldığımız üçün özünüzü hətta 5 vaxt namaz qılan insan olsun, məscidə girib namaza gəlir, namazı necə bitirir, məsciddən çıxır, heç nə xatırlamır. Niyə görə dərd, qəm, qüssə, sıxıntı, problemlər, bunlar necə olacaq? Şeytan nə edir? Başqa şeylə məşğul edir, subhanallah. Və düşünün ki, aciz insan, üstəlik biz acizik və özümüzü belə bir aciz olaraq, bu qəlbimizi də belə şeylərlə məşğul eləyəndə, əlbəttə ki, müsibət üzərinə müsibət, acizlik üzərinə acizlik və bütün xəstəliklər nədir? Qaynağı. Və bu müalicə bəşərin insanın ixtirası deyil və ya kəşfi deyil. Bu, Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin bir dənə sözüdür. Amma biz bu hədisi çoxumuz oxuyuruq, bəlkə də mənasını dərk eləmirik. Bəlkə də anlamırıq. Bir hədisdir, iki cümlədir Peyğəmbərimiz sallallahu aleyhi və səlləm. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm bunu sahabilərə deyəndə, sahabilər bunu həyatlarında tətbiq etdiyi üçün ən xoşbaxt insanlar oldular. Qəlbləri rahat, ibadətlərində. Yəni, elə bir xoşbaxt ki, əlbəttə ki, Allah tanı ilə onlar cənnətlə müjdələdi. Sahabilər bəyən insan deyil, insan idi. Onlar məsum deyil. Amma neyinlədir? Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin dediyinə diqqət etdilər, ona neyinlədilər? Əməl etdilər. Subhanallah. Baxın, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm görünnə buyurur. Yəni, bu, əlbəttə ki, bütün qəm, qüssəsi, dərdi, səri olan və əsasən də ki, namaz əhli, ibadət əhli görürsən ki, 5 vaxt namazını qılıb danışanda sənə şikayət edir. Bəziləri elə dərəcə çatır ki, Allaha sənə şikayət edir. Sən aciz qula Allaha şikayət edir. Niyə belə olmadı, niyə belə oldu, niyə Allah görəsən mənimlə belə niyə davrandı, subhanallah. Kimi kimi şikayət edir? Acizə? Acizə kimi şikayət edir? Hər şeyə qadir olan uca Allah şikayət edir. Çünki nəyə görə? Peyğəmbərimiz sallallahu əleyhi və səlləmin bu dediyi müalicədən çoxları, hətta 5 vaxt namaz qılsalar belə, tohid əhli olsalar belə, buna hələ qəlbində nail ola bilməyiblər. Baxın, nə deyir Peyğəmbərimiz sallallahu əleyhi və səlləm? Müstədrakil hər kimdə gəlir, Səhəhü Əlbəni, Şeyx Albani deyir ki, hədis səhih hədisdir. Amma bunun gəlir mənasını bu gecə Allahın izni ilə başa düşək, anlaya, tətbiq etməyə çalışaq, ondan sonra həyatımızda dəyişikliyi görək. Çünki nədir? Peyğəmbərimiz sallallahu əleyhi və səlləm kəlamı vəhidir. Peyğəmbərimiz özündən deməz, subhanallah. Deyir ki, mən cəaləl humumə həm mən vahidən. Peyğəmbərimiz sallallahu aleyhi ve sellem. Bax, mən cəaləl humumə həm mən vahidən. Əgər bir insanın dərdi ancaq bir dərd olarsa. Yəni, hər kəndisinin dünyada dərdi var, qəm, qüssəsi var, dünya olan şeylərdir o. Amma əsas burada söhbət gedir ki, möminlən, mən cəaləl humumə həm mən vahidən. Kimin deyir dərdi bir dərd olarsa. Başqa dərdlər yoxmu? Var. Olacaq da. Amma mömin üçün nə deyir? Onun dərdi bir dərd olarsa. Həmməl məəd. Həmməl əxira. Başqa rivayətdə gəlir. Onun bir dərdi var. Ahirət dərdi, Allaha qayıdış dərdi. Subhanallah. Yəni, bu hədisin mənasını dərk eləyərik. Əgər bir insanın qəlbində ancaq bu dərdi varsa ki, dərdi nədir ancaq? Qəmi, qüssəsi, kədəri. Düşünəndə bunu düşünür. Üzləndə bunun üçün üzülür. Qəm, qüssəyə qapanda bunun üçün. Sıxılanda bunun üçün sıxılır. Bir dərdi var. Ahirət dərdi. Əgər belə olmuş olsa, kəfahullahu səirə humumə. Baxın, vəd Allah Taala. Allah Taala onun bütün dərdlərini, əlbəttə dünya dərdləri, həmçün ahirət dərdi. Altı neyini? O bütün dünya dərdlərini özlərinə götürər. Allah ona kifayət edər. Yəni, subhanallah. Allah özlərinə götürər. Yəni, Allah onun üçün neyini deyər? Bütün sıxıntını aradan qaldırar. Amma və mən təşəəbəd bihil humum fi əhvali dünya. Amma o insanın dünya dərd qəmində batırsa, ancaq dünya düşünürsə, filan şey nə oldu, filan şey nə olacaq, filan şeyə nail olmadım, filan kəsin ki, məndən üstündür, filan kəsin sarayı var, mənim yoxumdur, filan kəsin maşını mənimkindən yaxşıdır, mən bu modeli niyə ala bilmədim, filan şey niyə olmadı, filan əlində olan neyməti unudur, ancaq nədir? Dünya. Əgər belə olmuş olsa, ləm yubəlillə fi əyyi əvdiyyətin hələkə, Allah sana onu tərk edər, hansısa bir dünya
hansı bir dünya vadisinde, yani dünya kederinde helak olur olsun deyir. Subhanallah. Allah onu yine terk eder. Neye terk eder? Dünya dert, gəmi, qüssəsi içerisinde batar. Helak olar deyir. Subhanallah. Peygamberimiz salsadan buyurur. Allahu Ekber. Eğer derdi başkadırsa helak olar deyir. Əzəmətli bir hədisdir. Baxın, Sünan İbn Məcədə gəlir ki, Peygamberimiz sallallahu aleyhi ve sellem buyurur. Burada bir şeyi hatırlayayım. Şey olsun yani özüm için, sizin için fayda. Peygamberimiz sallallahu aleyhi ve sellem adı çekilende ders dinleseniz böyle sallallahu aleyhi ve sellem diyor. Neye göre? Bakın. Peygamberimiz sallallahu aleyhi ve sellem buyurur ki pahıl o kestir ki adım çekildi, mənə salavat demedi. Birinci o pahıllıq sifatından azad olursan. İkinci nedir? Deyik Peygamberimiz sallallahu aleyhi ve sellem kimin yanında adım çekilirse ve mənə salavat demezse cennetin yolunu azar. Tapmaz cennetin yolunu, subhanallah. Cennetin yolunu itirer. Ona göre hatta ders olsun. Peygamberimiz sallallahu aleyhi ve sellem adı çekilende hadis dinende ne diyersen ne demezsen sallallahu aleyhi ve sellem. Hatta istersen ders dinle ne istiyor olsun. Deyir ki, mən kənəl ahirət həmmə. Kimin derdi ahirət derdi olarsa cəalallah aleyhi şəmlə. Allah sana onun bütün işlerini toplayar. Baxın. Bütün dertlerini toplayar bir yere. Yani bütün dertlerine çıkış yolu gösterer. Bütün dertlerini öz himayesi altına alar. Allah da zamin durur ki ben onu halledeceğim. Ben sana yol götüreceğim. Senin göstereceğim bütün sıkıntılarından seni hilas edeceğim. Subhanallah. Cealallahu gina fi kalbi. Onun zenginliği kalbinde verer. Bakın. Kalbi zenginliği en önemlisidir. Eğer insanın kalbi zengin değilse bütün dünya onun olsa doymayacak. Necik ki dünya üçün yaşayanlar üçün. Bütün dünyası var yine doymuyor. Neye göre? Çünkü Allah-u Teala onun kalbinden zenginliği alıp ancak dünya için yaşayır. Te'ise abdü dinar, te'ise abdü dirhem. Artık o dirhemin dinarın kuludur. Subhanallah. Doymur gözü. Elinde olan nimetler var daha çok istiyor. Daha çok, daha çok. Ve onunla da Allah-u Teala neyini onu helak edir. Subhanallah. Allah'ta onunla neyini görende ki Allah'ta onun kalbinde ancak dünya dünya, dünyaya başını katır, ondan da o neyini canını alır. Altı neydi Kur'an-ı Kerim'de? Ey Muhammed deyir, onların deyir, mal mülkleri, güsseleri, cisimleri seni deyir, gururlandırmasın, yani təəccübləndirməsin. Allah'ta bazen mal dövləti verir ki deyir, onların ruhlarını kafir olarak alsın deyir Sultanım. Ona göre ne deyir? Baxın deyir. Ama kimin derdi ahiret olsa onun zenginliğin kalbinde de. O atatü dünya ve hiyerağime. İstemese bile dünyana gelir. Yani Allah'tan neye yazılsa onu gelecek. Çünkü nedir? Zenginliği, zengin, kalbi zengindir. Elinde olan nimete göre deyir, Allah'ım sana hamd olsun. Sen bana öyle nimetler verirsen ki, benden başka hiç kimseye vermemsin. Ve men kânetü dünya hemmuhu. Ama ancak derdi dünyadırsa, farraqallahu aleyhi şemle. Allah'tan onun bütün işlerini dolaşığa salar. Bu işten yapışır, yoktur insanlar. Hansı işten tuturam, işim emre gelmir. Subhanallah, şahit edilər. İmkanı var, her şey var. O işten yapışıram, işin axırı düzgün gelmiyor, bu işten yapışıram. Neye göre? Çünkü ancak derdin dünya olduğu için Allah'ta sen bütün işlerine ineyim, səpəliyim. Subhanallah. Ve ce'ale fəxrahu beynə aynayhi. Onun fağırlığını iki göz arasında edər. Doymaz dünyadan. Ve lem ye'ti minə dünya illə mə kütübə lə. Onsuz da dünyadan ona ancak Allah'ın yazdığı gelirdir. Subhanallah. Baxın deyir ki, bu əzəmətli bir nədir? Dərmandır, müalicədir. İnsanın ancaq bir dərdi var, ahirət dərdi. Nə deməkdir ahirət dərdi? Hamımız bu hədisi oxuyur, hamımız deyir ki, mənim dərdim ahirət dərdi. Hər kəsdən sorursan, deyir ki, mənim dərdim onsuz ahirət dərdidir. Bunu dillə deməklə olmur. Bu insan gərək qəlbən yaşasın. Yəni, hər insan öz qəlbində bilir. Nə deməkdir? Yəni, sənə əsas səhər sübh açılandan axşama qədər bir dərdin var. Dünya dərdi var, dünyanı kazanacağım, ailemi dolandırırım, bu da savabdır. Ama sen bir dərdin var ki, mən Rəbbim bugün məndən razı qaldı mı? Görəsən ahirətin üçün bugün nə etdim? Allah rızası üçün nə etdim? Görəsən namazlarımı vaxtı-vaxtına qıldım mı? Zikir etdim mi? Allaha dua etdim mi? Rəbbim məndən razı qaldı mı bugün? Eğer senin qəlbində səhər açılandan axşama qədər bu varsa, sen ən xoşbəxt insansın. Çünkü neye göre? Bütün derdini, serini, gəmini, güssəsini, sıxıntısını Allah-u Teala zamin durur ki, mən onu yoluna koyacağım. Subhanallah. Lə ilə illallah. Həmçin ne demeydi? Baxın deyik İbn-i Qeyb. Mən asbaha və əmsə
səhər açılanda və axşam düşəndə bir insanın ancaq dərdi Allahın razılığı olarsa, Allah Teala onun bütün ehtiyaclarını üzərinə götürər, yəni ehtiyaclarına yol göstərər və onun bütün sıxıntılarını daşıyar, subhanallah. Yəni, deyək ki, bir insanın problemi var, evladım necə olacaq, tərbiyəsi necə olacaq, işim necə olacaq, həyatda necə müvəffəq olacaq, hər bir şeyi Allah Teala nəyə? Özlərinə götürər. Yəni, Allah Teala onun sənin yükünü daşıyar, Allah Teala yol göstərər. Subhan. Çünki nəyə görə? Sənin bir istəyin var, ahirət istəyi, razılığımı, Rəbbim məndən razıdır yoxsa yox. Bax, bunu qəlbimizdə, bir qəlbimizə qoyaq, görək, bugün bizim qəlbimizdə bu mu oldu, yoxsa ancaq bəzən də bu var, zəifdir, dünya bizi azdırır, subhanallah. Yaxşı, deyə bilər ki, mən hamımızın dərdi oldu, yaxşı, keyfə yakun hamu kələ axirə və sənin dərdin ahirət dərdi necə olur, subhanallah? Deyək ki, səhər açılandan axşama qədər Allahın razını qazandı mı, qazanmadı mı? Yəni, Allah Teala səni görməyi istədiyi yerlərdə mi gördü, yoxsa Allah Teala səni görmək istəmədiyi yerdə gördü? Yəni, elm məscidi, məsciddi, xeyir işdi, yoxsa Allah Teala səni görmədiyi yerlərdəsən sən? Haram işlərdə, haram məclisdə, pis insanlardan, pis yerlərdə. Bunun mənası budur, yoxsa hər kəs deyər ki, mən dərdim ahirət üçündür, yox. Bu gün ərzində Allah Teala səni görmək istədiyi yerlərdə mi gördü, yoxsa səni görmək istəmədiyi yerlərdə? La ilahe illallah. Yoxsa Allah Teala bəyənmədiyi yerlərdə oldun və ya bəyənmədiyi əməllərə yönəldin. Bax, bu deməkdir mənası, subhanallah. Və yaxud da ki, Allah razını qazandı mı, qazanmadı mı? Qəlbində bu gün sənə Allah sevgisi doldu mu, dolmadı mı? Və həmçinin belə insan düşünür ki, sabah mən Allah qarşısına dayanacağım, bütün əməllərim haqqında soruşulacağım, subhanallah. Lə iləhlə. Yəni, Allah nədir Quran-ı Kərimdə? Yəni, o gün deyil, insan nə olacaq? Hər bir yünəbbəl insanı yevmə edin bimə qaddəmə və əxər. İnsana etdiyi bütün əməlləri hamısına nədir? Önünə qoyulub xəbər veriləcək, subhanallah. Lə iləhlə. Onun gibi, bəyəxtə görəsən, mən Firdov cənnətini qazana bildim mi? Görəsən, mən yüksək cənnəti qazandım mı? Bu olmalı möminin dərdi. Və yaxud da mən Allahın qəzəbindən xilas ola bildim mi bugün? Yoxsa Allahın qəzəbinə mi düşər oldum? Əgər bir mömində bunlar olarsa, bu hisslə yaşayarsa, qəlbən yaşayarsa, Allah Peyğəmbərimiz s.ə.v-in dediyi haqdır. Bizlər zəifi. Deyə Allah tamam, bütün ehtiyacını üzərinə götürəcək. Bütün ehtiyacını yoluna qoyacaq. Subhanallah. Yəni, və yaxud da ki, bugün mən vaxt tapıb, Rasulullah s.ə.v çoxlu salavat dedim mi? Bugün Allah'ı nə qədər zikr elədim mən? Yoxsa boş-boş işlərlə məşğul oldum, boş-boş insanlarla oturdum, dilim zikr etmədi Allah'ı, Əstəğfurullah demədim, Subhanallah demədim, Lə ilah demədim, Sallallahu aleyhi ve sellem demədim. Özün düşün, hər bir insan düşün. Gündəli həyatı nədir? Və ya gecə namazına qalxdın mı? Və ya istiğfar elədin mi sübhçağında? Subhanallah. Əlbəttə ki, insan dünya üçün çalışmalıdır. Amma deyə, iyi əməlli dünyəkə. Dünya üçün çalış, amma sən ahirətdə neynəsin? Geri salmasın dünya, subhanallah. Ona görə də əgər bir qulun qəlbində bu varsa, Allah Teala onun bütün ehtiyaclarını daşıyar. Yəni, mal dövlət üçün çalışmalıyıq, amma o mal dövlət bizi Allah Teala uzaqlaşdırırsa, harama sövk edirsə, deməli biz bu Peyğəmbərimiz s.ə.v-in dediyi müalicədən nədir? Nəbəvi müalicədən uzaqıq. Hər kəs öz həyatı nədir? Bilir. Və yaxud da cənnəti qazandım mı? Cənnəti qazanmaq üçün mən nə elədim? Subhanallah. Əgər bu qəlbində varsa və bunun üçün səhər açan axşama qədər sənin istəyin budursa, əlbəttə ki, Allah Teala nədir? Bütün ehtiyaclarını səni qarşılayacaq. Həm dünya ehtiyacları, həm də ahirət sıxıntısı. Subhanallah. Yəni, mənim üçün bu hədisin mənası nə deməkdir? Əgər mömin belə yaşayırsa, dünyaya görə təəssüflənməz. Əlində olan nemətə görə qənaətbəxş olar. Deməz ki, niyə məndə azdır, filan kəsdə çoxdur. Axı, Allahın təqdiridir. Subhanallah. Əgər qəlbində Allahın qəza və qədərinə etiraz yoxdursa, rahatsansa, o zaman səndən xoşbəxtsən. Lə iləhə. Yəni, bu deməkdir, qəlbinin Allaha bağlı olması bu deməkdir. Kim qəlbini Allaha bağlayarsa, o deyil, insan üçün ən böyük müjdədir. Allah da onun bütün sıxıntılarını aradan qaldırar və bütün dərdini sərinə çıxış yolu göstərər və Allah da neynəyən hər ummadığı yerdən qapı açar. Hər bir işində xeyir olar, bərəkət olar ailəsində, övladlarında, həyat yoldaşında.
Valideynlərində bax bu nədir? Peyğəmbərimizin müalicəsi, dəva, dərman. Amma nə çoxları bu nədir? Hər kəs bu hədisi oxuyur, amma hədisin mənasını tam dərk eləmir, subhanallah. Baxın deyir ki, yəni əgər həqiqətən insanın dərdi səri bu olarsa, bax olmuş hadisə bir gənc olur. Deyir ki, çalışırdım, iş tapım, iş tapmırdım. Problemlərim var idi. Borc üzərinə deyir, yığıldı deyir borc deyir. Yəni 40 minə yaxın deyir borcum var. İslam ölkəndə olmuş bir hadisə. Və borc sahibləri də deyir borcunu məndən nə edirlər, tələb edirlər. Eşitdim filan şəhərdə bir alimin dərsi var, tanınmış birisidir. Öz şəhərindən ora getdim, dərsdən sonra yaxınlaşdım. Dedim ki, ey filan kəs, ey şeyx, mənim 40 min borcum var. Sənin də deyir tanınmış insansan, bəlkə tacirlərdən kiməsə deyərsən, mənim deyir borcumu ödəsin. Mənə baxdı, dedi ki, sənə iki şey təklif edirəm. İstədiyini seç. Birinci odur, istəyirsən, yazım sənə bir vərəq kağıza, get hansı tacirə get, sənin mal mülkü ödəyəcək. Amma ikinci odur ki, ondan daha xeyirlisini sənə buyurunmu? Dedi, nədir ondan xeyirlisi? Dedi ki, ondan xeyirlisi odur ki, de, istiğfar dilə, altadan bağışlanma dilə. Qəlbini Allaha bağla. İstiğfar, yəni əstəğfurullah zikir, Allahın günahlarını bağışla. Çünki istiğfar deyilən insan nə edir? Öz acizliyini, möhtaclığını Allah etiraf edir. Səni Allah tərəf borcunu deyə ödəyəcək deyir. O zaman deyir, sanki deyir, bir yuxudan ayıldım. Həqiqətən də gerçəklik budur. Və həmin alimə deməyə utandım ki, daha bundan sonra kağız yaz. Dedim, yaxşı, razıyam. İmanım deyir, çox zəif idi, deyir, subhanallah. Öz nəfsimdə deyir, gizlətdim ki, nədir? İstiğfar diləyəcəm, subhanallah. Öz həmin alimin yanından çıxdım, öz şəhərimə gələnə qədər deyir, nədir? Düşündüm. Başladım deyə əstəğfirullah zikrinə və sanki de ilk dəfə bu zikrin mənasını anladım. Yəni Allaha bağlanmaq nə deməkdir sonra? Çünki kim həqiqətən istiğfar dilini istiğfar dilindən düşürməzsə, qəlbini bunu Allaha bağlayarsa, Allah da nə edir? Ona hər bir qəm qüssədən fərəc verər, hər bir sıxıntısına, darlığından çıxış yolu göstərər və ummadığı yerdən ruzləndirər. Çünki Allah da Nuh surəsində buyurur ki, bütün peyğəmbərlərin ümmətlərinə dediyi bu olub. Nə deyir Nuh? Nə demiş Nuh? Fəqultu istəğfiru rabbakum innehu kana ghaffara. Dedim ki, onlara Rəbbinizdən bağışlanma diləyin. Yursilu səma aleykum idrara. Səmadan sizə bol ruzlar endirər. Və yumdidkum bi amvalin və banin. Sizin mal dövlətiniz, evladlarınızı nə eləyər? Çoxaldar. O zikri deyəndə indi də qəlbimdə yəqinlik var idi ki, həqiqətən də Allah Taala mənim sıxıntımı aradan qaldıracaq. Bax bu olmalıdır qəlbdə. Bu deməkdir axirət sevinci, subhanallah. O zaman qəlbimdən bütün insanları çıxartdım. Nə düşünürdüm? Filan kəsin yanına gedəcəm, filan kəs beləcəyir. Əşi, eybi yoxdur, filan kəs mənə bu dəfə əl tutacaq. Allaha aparmır şikayətini, insanlara bel bağlayır. Ona görə problemlərimiz həll olunmur. Birinci insan şikayətini kimi eləyər? Ucalar ucası Allah təala. Qəlbimdən bütün insanları çıxartdım, deyir, subhanallah. Əstəğfirullah, əstəğfirullah. Evimə gəldim, çatdım, üzərindən deyir, namazlarımı qılıram, istiğfar zikrin dilimdən düşürürəm, bir gün keçdi, deyir, bir gün. Xalam mənə zəng elə, dedi. Dedi, ey oğlum, haradasan, gəl bizə. Getdim, görəsən, nəsə olub. Dedi, ey oğlum, otdum, kofi içdim xalamdan, dedim, nə olub, nə məsələdir? Deyir, filan kəsdə qonşumuzda bir tacir var, səninlə görüşmək istəyir, eşitir ki, sənin borcun var. Bax, Allah da necə yol açır. O, bu deməkdir, kimin dərdi? Ahirət olarsa, Allah Taala nə edir ona? Bir gün qəlbini hələ Allaha bağlayır. Düşün, insan ömrü boyu bütün qəlbini Allaha bağlayarsa, nə olar? Ancaq ahirət düşünərsə, nə olar? Həm dünya, həm ahirət. Dedi, get filan kəsin yanına. Getdim onun yanına, girdim yanına, tanımış bir tacir. Ey əmi, salamu aleyküm dedim, deyib aleyküm selam, dedim, mən filan kəsəm. Məndən görüşmək istəyəm, sən xəbər göndərsən. Dedi, bəli. Dedi, nədir sənin problemi? Dedim ki, mənim borcum var. 40 min borcum var. Baxdı mənə, dedi, necə sən insansan, necə müsəlmansan, işin yox, gücün yox, bu qədər borc eləmsən, bu borcları necə ödəyəcəksən? Mən deyir, yaxşıca deyir, sözlə deyir, əzli deyir. Az qaldı partlayayım, deyim ki, deyir, sən buna görə mənə çağırmısan. Deyir, səbr elədim, deyir. Məni yaxşı deyir, tənqid elədi, dedi, belə olmaz, insanların haqqı var. Sonra deyir, öz şkafından çıxartdı, bir dənə çək yazı verdi, deyir, 40 min, get ödə borclarını. Nə istəmişdim o? 40 min. Getdim, pulu götürdüm bankdan, borclarımı ödədim, birisinə 10 min verirəm, üstündə mənə 1000 qaytarır ki, pulu qaytarmısan deyə bilirlər də vəziyyətimi. Birisi filan qədər qaytarır, deyir ki, mənə bu qədər ver, bəsdir.
Dedim axı bu borc üçün ödəmişdim, mənim bu halal olmaz. Qayıtdım onun yanına, dedim nə oldu? Dedim ey əmi, falan falan oldu, falan qədər məbləğ də qaldı. Mən qorxdum bunu götürüm ki, çünki sən mənim borcu ödəmək üçün vermişsən. Deyib başladı mənə, deyib neynədi, gülümsədi, deyib yox, səninlə bərabər qalsın. Çıxmaz, sənə mənə dedi ki, sənin evin arendadır, yoxsa öz mülkündür. Dedim, yox, arendada qalıram, anamla bərabər. Dedi, get bir dənə ev axtar münasib qiymətə, gələrsən mənim yanına. Deyib, mən hələ istiğfarı davam edirəm, deyib, dayanmamışam dilimdən, deyib, subhanallah. Dayandırmamışam, hələ istiğfarı davam edirəm, deyib, subhanallah. Lə ilahe illallah. Mən də getdim, deyir, eləmə tənbəllik, ev axtardım, ən bahalı bir məhəllədə tapdım, xoşuma gəldi, deyib. Qiyməti bilsin, hələ mən ölkənin puluna görə 800 min riyal. Yəni, 200 min dollardan çox. Daha çox. Xoşuma gəldi, gəldim onun yanına, salam verdim. Dedi ki, münasib ev tapmasan, dedim, mən tapmışam. Dedi, harada, dedi, filan məhəllədə. Baxdı mənə belə, deyir, əsəb oldu. Dedi, nəçə idi qiyməti? Dedim, 800 min. Dedi, Allahdan qorx, israf var, sən necə müsəlmansan, ucuz niyə ev tapmadın, ananla bərabər qalacaqsan, balaca bir ev sənə kifayət deydi, yenə mənə yaxşı da danladı, ayətlər dedi, israf olmaz, filan, çıxartdı, çək yazdı, 1 milyon. Dedi, bu nədir? Deyir ki, 800 minini get ev al, 200 minini get özünə maşın al, evlən, ananla bərabər xoşbəxt yaşa, deyir, subhanallah. Bir gün qəlbini Allaha bağladı, o səmmi qəlblən, gör Allah'ta nədir? Nə möcüzələr çıxardı. Görün, o Peyğəmbərimiz salsam dediyi biz hədisi həyatımız boyudur, yaşasaq. Dünyamız da gözəl olar, hələ üstəli nədir? Ahirətimiz də, subhanallah. Baxın, kim Allahla yaşayarsa, Allah'tan onun bütün ehtiyacı nədir? Aradan qaldırar, xəstə sağalar, borc ödənər, problemlər aradan qalxar. Baxın, birisində danışım olmuş bir hadisə, qəlbi Allaha bağlamaq, bax, bu deməkdir. Əgər müminin dərdi budursa, ahirət dərdi, bütün sıxıntılar aradan qalxacaq. Çalış bu qəlbi ibadəti yaşa. Və bunun üçün lazımdır, nə eləmək lazımdır? Dua eləmək, sünnələri yerinə yetirmək, gecə namazlarına qalxmaq, Allah'a yalvarmaq. Bu bir neymət, yerə Allah versin. Bunu bizim özümüz əldə edə bilməliyik, yox. Və ya bazardan da alınmır. Bunu ancaq gələ neynəsən, Allaha müti şəkildə, Allah'a görəndə ki, sən həqiqətən də ahirət üçün çalışırsan. Dərdin ahirətdir. Çalışırsan, ibadətlər, gecə namazı, dua, zikir, Allah da sənin qəlbində bu istəyi görsə, bu qapını sənə açacaq və sənin dünya və ahirətdə xoşbəxt edəcək. Subhanallah. Baxın, deyir ki, salihlərdən birisi, bir gün deyir, xərçən xəstəyinə tutulmuşdum. Getdim xəstəxanaya, yoxlanmağa filan. Mənə demişdi həkim ki, bir ay vaxtın qalıb sənə. Bir ay. Yenidən getmişəm xəstəxanaya, sıra gözləyirəm. Gördüm, bir dənə cavan oğlan girdi içəri, yanımda oturdu, üzündən nur yağırdı. Dedim, yəqin bu alimlərdən kimdənsin? Oturdu yanıma salam verdi, nə olub ey filan kəs? Qəm küssə, kədər içərisində. Dedim ki, deyib, xərçəng xəstəsiyəm, həkim deyib ki, bir ayım qalıb. Deyib, güldü, deyir. Dedim, mən də sənin kimi xəstə idim, mənə də bir ay demişdilər, deyib. Mən sağaldım, deyib. Deyib, necə oldu sağaldım, deyib. Bax, bugün bu xəstəxana, bu həmən həkimin yanına bir gün gəldim, mənə dedi ki, deyir, bir ayın qalıb. Deyir, həkimdən dalaşdım, bəlkə dərmanı var, bəlkə filan, necə ola bilmək, deyir, ölmək istəmirəm. Amma Allahdan da uzaqam. Yəni, o qədər də səmmi deyiləm ibadətlərimdə. Yəni, heç bir müalicəsi yoxdur mu bunun filan. Dedi ki, deyir, müalicəsi var, amma bir yerdə, xaricdə, çox baxadır. Dedim, harada? Dedi, Moskvada. Olmuş hadisə bu, Səudiyyə Ərəbistan, Ərəb ölkəm. Dedi, amma onun bir dənə artıq təhlil eləmək, yəni analiz götürmək 15 min dollardır qiymədi. Dedim, olsun. Getdim bir zənginlərin yanına, dedi ki, bir tacir, mən sənin bütün xərclərini qarşılayıram. Səfər, get, özümü yoxlatdı, filan. Allah razı olsun, deyir, qardaşınla bərabər getdi, həmən həkimin yanına gəldi Moskvaya. Özə deyir, həkim nə idi, sən deyim, ateist imişdir. Girdi yanına, yəni düşünün, artıq sıxıntı, bir ay qalacaq, insan düşünür, axı bir aydan sonra öləcək, subhanallah. Həkim nə inədi, yoxladı deyir, hələ xəbərim yoxdur deyir, baxdı, dedi ki, nə bir ay, sənə üç günün qalıb. Deyir, qəm, kədər biraz da mənə boğdu. Ay, həkim, heç bir xeyri yoxdur, deyir, yox, üç günün qalıb, bu əlimdəki analizlər deyir, bunu göstərir. Qardaşımla getmişəm, deyir, qardaşımla dedim ki, deyir, çıxar, daha artıq üç günüm qalıb, da, bu da ən məşhur həkim, onun yanına göndərdi, üç günüm qalıb. Deyir, çıxırıq. Yolda gedəndə, otelə qayda, artıq gedək bileti ala, yenidən qaydırıq.
Dedi qardaşım gəl biraz gəzək. Dedi məşinə 3 günüm qaldı. Gəzməyim məni. Dedi də gözəl hava var. Sərin ölkədə biraz gəzək. Gəzdi, uzaq bir yerə getdi, gəzirdi belədir. Yolda gedəndə deyib bir nəfər bizi gördü. Maşını saxladı. Dedi "Əs-salamu aleykum." "Ə müsəlmansız?" "Hə." O qucaqladı elədi. İlk dəfə deyəsən ərəb gördü. O da bir müsəlmanlardan birisi o İslam qəbiləsindən. Dedi gedirik bizə çay kofe içməyə. Dedi məşinə çay kofe. Mən xəstəyəm 3 günüm qal. Dedi məndə onun müalicəsi var dərmana. O dərman deyən ki yenidən həyata qayıtdım sanki deyir. Getdi evinə, yedi, içdi, bizə bir ikram elədi. Ay mənim qardaşlarım falan. İndi də cavabı gözləyirəm. Dedim ki "Bəs sən də demişdin dərmanı." Deyə məndə dərman nə gəzir? Dedim "Bəs sən evə gətirmisən, saatlarla məni gözlətsən burada." Deyə dərman Allahın da yanındadır. Məndə dərman var. Yəni o müsəlmanın dediyi mənim başıma qaynar sökdü deyir. Öz ölkəmdən gəlmişəm bu sözü eşitmək üçün sanki deyir Subhanallah. Hansı ki müsəlmanlar içərisində yaşayıram gündəri, namazları qılıram. Qayıtdıq deyir, otelə qayıdandan sonra deyir, neçə gündə yeməyi də zad yemirəm. Sanki bu yuxuda, bu deyir, söz deyir, məni yuxudan oyaqdı deyir. Türklərə ürpəşdi. Başqa bir, yəni Xristiyan ölkəsində mənə müsəlman deyir ki, dərman da Allahdadır, mən nə deyil, Subhanallah. Allahla əlaqəm də güclü deyildi deyir. Gecə deyir, səhərə qədər yatmadım deyir. Səhərə qədər Allaha dua elədim. Ağlaya-ağlaya, səcdədə, Allahım, sən mənə yardım elə. Qəlbən dua elədim, sən mi qəlbdən? Hiss elədim ki, həqiqətən də mən bu duamdan nədir? Ləzzət alıram deyir. Neçə gündə yatmıram deyir. Sübh namazını qılıb yatdım, günorta məni qardaşım oyatdı. Dedi, hələ sağsan, zarafatla. Dedi, mən nə sağıyam, mən deyəsən, yaxşıyam, yeməyi gətir. Neçə gündə yeməyi yemirəm. Yeməyi deyidim, dedi, gedək həkimin yanına. Dedi, necə həkim? Getdi həmin həkimin yanına, bizi görəndə biraz əsəbləşdi. Dünən sizin aranızlərə baxmışam da, dedim, yenidən yoxla məni. Dedi, yenidən səndən 15 min dolları alacam. Dedim, eybi yoxdur, al. Amma məni yoxla. Biraz əsəbi qarşılaşdı deyib. Getdi, yəni, tibb bacıları apardılar, məni yenidən qancaq, analizaq. Baxdı, belədir, cırdı deyib. Dedi, gedin yenidən yoxlayın. Bir də pulunu ödeyib də yenidən yox. Ola bilməz, səhvdir o. İkinci də cırdı, üçüncü də gözü gəldi deyir. Analizlər zadə elədi, belə baxdı, belə. Deyirsən, doğrudan da dünən gələn adamsan, deyir, hə, deyirsən, heç xəstəlik deyə bir şey yoxdur, deyir, qalmayıb, heç bir şey, əsar ələmət yoxdur, deyir. Deyirsən, məndən başqa həkimin yanına getmirsən, ateist deyirəm, yox, nə həkimin yanına getmirsən, Allah mənə şəfa verib. Belə baxdı, baxdı, heyrət, nə heç nə demədi. Və bu deməkdir, Allaha bağlılıq. Yəni, kimin dərdi, ahirət dərdi olsa, Allaha bağlayarsa, onu deyir, hər zaman çalış qəlbində bir dərdin olsun. Həmmül əxirə, ahirət dərdi. Allah dərgahına gedəcəm. Görəsən, bugün Rəbbim məndən razıdırmı, razı qaldımı, ibadətləri yeni yetirdimmi, hansı müstəhəb əməllər elədim, birinci dördüncü oruç tutumu Rəbbim razı saldımmı, gecə namazına qalxdımmı, iki rükə, dərdin ahirət dərdi olarsa, bil ki, bütün problemlərin nədir? Aradan qalxacaq, Subhanallah. Bəzi, ola bilər ki, bəzilər sual verirlər ki, yaxşı, bir insan var dərdi, ancaq ahirət dərdi, filan dərdidir, böyük insan desalit, amma onun bəlaları, müsibətləri var, Subhanallah. Bu nə deməkdir bəs? Yəni, Allahdan niyə onun sıxıntıları aradan qaldırmır? Cavabdəbilsiz nə deyə abinə? Deyə, əgər sən bu dərəcəyə çatmışsansa, bəlalar, müsibətlər sənin üçün ən ləzzətli şeydir. Yəni, Allahdan sevdiyi qulunu ilə imtihana çəkər. Ona görə nə deyər salihlərdir? Sizlərdən birini deyir, bir nemət üçün sevindiyi kimi, o salih insanlar var, qəlbi Allaha bağlı olan, onlara da bəla gələndə deyir, sevinərdilər deyir. Xəstəlik. Çünki nəyə gedir? Allah da bununla mənə bütün sıxıntılarımı, bütün günahlarımı siləcək. Hətta sahələrdən birisi deyir ki, ölüm anında belə deyir, o can çəkişimi anının belə çətin olmasını istəyirəm ki, o anda günahlarım qalıbsa, o çətinliklə belə bütün günahların silinsin, Allah dərgahını təmiz edim, Subhanallah. Əgər bu dərəcəyə çatmırsansa, sən qalanını düşünmə. Əsas odur ki, hələ sən bu dərəcəyə çatmağa çalış, Subhanallah. Lə iləhə. Baxın, ona görə, bax, İbn Teymiyyə. Həyatı boyu neynədi? Elm yaydı, əziyyət gördü. Onu bir dəfə Şamda həbs atırlar, qala. Yəni, düşünün, o vaxtı quyu, çətin, qaranlığı, içəri girəndə belə elədi. Bilirsiniz, nə dedi? Deyir ki, cənnət deyir, sinəndədir, deyir, Subhanallah. Neyəcək ki, mənə düşmənlərim? Həbs edəcəklər, Rəbbimlə tək qalacam, xəlvət, ibadə etməyə vaxtım var. Öldürəcəklər, şəhid olacam. Yox, deyir, yaşadığım yerdən qovacaqlar, səyahət edəcəm, deyir. Allahın, deyir, yaratdıqlarına baxacam, deyir. Bax, bu dərəcəyə çatıbsa, mömin ən xoşbəxt insandır. Subhanallah. Bunun müminin əsas qayəsi bax deyir, bu olmalıdır Subhanallah. Əgər bu olarsa ən xoşbəxt insansın. Ya korona xəstəliyi var, dəccal çıxıb, nə olub? Sən nə deyil o? Əgər bu dərəcəyə çata bilmirsənsə. Və mümin əsas bunun üçün çalışmalıdır. Və bu da qəlbi bir ibadətdir. Yəni dinlə deməklə olmur.
İnsan bunu yaşamalıdır, bunun üçün çalışmalıdır, dua etməlidir, Allaha yalvarmalıdır. Təkcə vacibləri deyil, müstəhəbləri yerinə yetirməlidir. Həmçində baxın, mömin üçün qəm, kədər, qüssə, hər bir şey onun günahları silinir. Nəyə görə mömin üzülməlidir ki? Əgər bir insan, əlhamdülillah, tohid əlidirsə, o böyük neymət içərisindədir. Həmçin qəlbinə sıxıntı gələndə bir şey düşün. Bu dünyadan Adəm, atamız Adəmin çıxdığı yerə qayıdacaqsan. Hansı ki o cənnətdən Adəm, atamız çıxdı, biz oraya yenidən qayıdacaq. Heyə cənnətun tabə və tabə nəimuha. O ev bir cənnət dediyi pakdır, onun nimətlər də pakdır. Əbədi deyil, fani deyil. Orada elə bir nimətlər vardır ki, nə göz görüb, nə qulaq eşidib, və lə xatar alə qalbi bəşər, nə də insan qəlbində onu düşünə bilə bilməz. Subhanallah. Ə'adəddü li'ibədi salihin. Salih qullarım üçün deyir, Allah təala deyir, qüdsət, elə bir nimətlər hazırlamışam ki, deyir, mə lə aynun rəət. Nə göz görüb, və lə uzunun səmiət, nə qulaq eşidib, və lə xatar alə qalbi bəşər. Nə də insan qəlbində deyir, onu düşünə bilmək. Yəni, bu dünyada gördüyüm bütün nimətlər, adları uyğun gələ bilər, cənnətlə eyni deyil. Eşitdiyin nimətlər uyğun deyil, cənnətdə daha əzəmətlidir. Qəlbində düşün, cənnəti təsvir elə, yenə də sən onu nədir? Təsvir edə bilməzsən. Ondan nədir? Daha əzəmətlidir, subhanallah. Baxın, deyik Peyğəmbərə sələm, əqəl müəyyəm lüküm fil cənnət. Cənnətdə ən aşağı dərəcəsi olan deyil. Yəni, ən son cənnətə girən. Baxın, nədir Peyğəmbərimiz sallallahu əleyhi və səlləm? Bu dünya və onun 10 misli veriləcək. Düşün. Yəni, ağaclar, cənnətin sarayları, cənnətin huriləri. Allah təala bu dünyanı yaradandan son gününə qədər içərisi nə olubsa, nələr, nələr, nemətlər, nələr. Onun deyir, cənnətdə ən son girənə 10 mislini verəcək. Ən son girən, ən aşağı dərəcə olan. Düşün, Firdos nə deyir? Adın cənnəti nə deyir? Subhanallah. İlk cənnətə girənlər nə deyir? Yüksək məqamlarda nələr gözləyir? Cənnət 100 dərəcədir. Hər dərəcə arası səma ilə yer qədər məsafədir. Milyardlarca kilometr. Heç kimsə onun sayını bilə bilməz. Subhanallah. Ona görə mömin bunu düşünməlidir. Düşünməlidir ki, bu dünya qəm qüssəsi, hamısını onsuz bir gün keçib gedəcək. Düşün, bir gün Allah qismətində cənnət qapısında dayanmışsan, o cənnətin içərdən gələn qoxusu, meyvələrinin, onun ağaclarının, onun çaylarının, hətta huriyinlərdən gələn qoxu deyir, 40 illik məsafədir deyir, subhanallah. Hələ girməyib cənnətə, qoxusu deyir, 40 illik məsafədir deyir. Gör, içərdə əbədi yaşamaq nədir? Lə iləh ilə. Cənnətin 8 qapısı var, hər qapının arası deyir, Yəmənlə Şam arasıdır deyir, məsafəsi. Gün gələcək ki, orada deyir, nədir? Basabas olacaq deyir. Allah təala bizləri inşallah o qapıda, o basabasda girənlərdən eyləsin. Cənnətin qapısında deyir, hələ cənnətə girməyib, iki dənə deyir, nə var? Aynəni, bulaq var deyir. İçəndə birindən su içəcək, bütün batini təmizlənəcək. Qəlbində kin, həsəd, nifrət, hamısı gedir. İkinci ilə yuyunanda isə bütün deyir, zahiri təmizlənəcək deyir. Çünki nəyə görə? Ən kamil sifətdə olmalısan. Həm gözəllikdə kamil, həm zahiri, həm də batini, subhanallah. Və cənnətin qapısı ilk dəfə kim açılacaq? Peyğəmbərimiz sallallahu əleyhi və səlləmə. Və ondan sonra ilk cənnətə girən kim olacaq? Bütün peyğəmbərlərdən, bütün ümmətlərdən və Peyğəmbərimiz sallallahu əleyhi və səlləm ümməti. Görün, Allah təala peyğəmbərimizi hansı məqamla şərəfləndirib ki, ilk cənnətə o girəcək və ondan sonra heç bir peyğəmbər girmədən onun ümməti girəcək. Ondan sonra peyğəmbərlər, ondan sonra onların ümməti girəcək. Subhanallah. Yəni, bu dərəcəyi Allah təala seçəndən sonra mömin bu dünyaya mı görüb üzülməlidir? Subhanallah. Lə iləh illallah. Və deyir, cənnətə girəndə, hələ girəndə ilk dəfə eşitdiyi nə olacaq insanların? Sələmun min Rabbir Rahim. Rəhimli olan Allahdan sizə salam olsun. Subhanallah. Allahın salamı. Ondan sonra nədir? Mələklərin salamı. Sələmun aleykum bimə sabartum. Səbr etdiyinizə görə sizə salam olsun. Lə yəsməunə fiyhə ləğvən və lə təəthimə. Orada nə boş-boş söz, nə günah eşitməzlər. İllə qilən sələmən sələmə. Ancaq nədir? Xoş söz eşidərlər. Subhan. Və cənnətə girən insan deyir, hər kəs öz deyir, mənzilini tanıyacaq. GPS-siz və ehtiyac yoxdur yəni, o qədər genişdir olsa. Hər kəs biləcək ki, onun mənzili nədir? Hansıdır? Düşünün, əzəmətli bir nədir?
önündə saraylar, cənnət nimətləri, cənnətin deyil, torpağı deyil, misk. Misk qoxusu gəlir. Torpağı. Sanki müşkün üzərində gəzirsən, ətrin üzərində gəzirsən. Onun deyil, otu deyil, nədir? Zəfərandır deyil, hər yerdir. Sarayları nədir? Qızıldandır deyil. Və bu bir dənə sarayı necə vəsf eləmək olar? Heç bax, insan onu vəsf eləyə bilməz. Subhanallah. Baxın, Peyğəmbərimiz s.ə.v. Allah təala bizlərə vəsf eləyib. Bir cüzi bir şey ki, möminlər bunun üçün çalışsın. Nədir o? Hələ sarayı demirəm. Deyir ki, mömin üçün bir deyil, cənnətdə bir çadır vardır, deyir. Çadır nədir? İnsan təbiətinə var axı. Çıxsın bir çayın kənarında gəlsin, nəli bir meşədə gəlsin. Bu hələ çadırdır, deyir, çadır. Mömin üçün deyir. Onun da hündürlüyü 60 mil, uzunluğu 60 mil. Yəni 100 kilometrdən çox. Özü nədəndir bəzədilib, deyir. Çadırın özü deyir, hamısı bir nədəndir? Mirvaridən, daş-qaşdandır. Hər bir küncündə onun üçün deyir, bir cənnət qahuriyin vardır. Onlar onun genişliyində nədir? Bir-birini görməzlər. Hələ bu cənnətin çadırıdır. Gör sarayı nədir? Mömin bunun üçün çalışmalıdır. Subhanallah. Onsuz da dünya, qəm, qüssəl, kədər nədir? Hamısı burada qalacaq. Subhanallah. La ilahe illallah. Qusuru min zəhəb. Saraylar deyir qızıldan, saraylar var gümüşdən, dərəcələrə görə saraylar var hamısı nədir? Daş-qaşdan, almazdan, mirvaridən. La ilahe illallah. Düşünün cənnəti. Mömin hər zaman bunu düşünməlidir. Bu gözəlliyi düşünməlidir. Hələ cənnətə girəndən sonra hələ öz sarayına çatmayıb nədir? Xidmətçisini görəcək. Bir möminin deyir, mindən çox xidmətçisi. La ilahe illallah. O da nə deyir? وَيَطُوفُ عَلَيْهِمْ وِلْدَانُ مُخَلَّدُونَ اِذَا رَأَيْتَهُمْ حَسِبْتَهُمْ لُؤْلُؤًا مَنْثُورًا Hələ cənnətə girməyib, hələ sarayına girməyib. Xidmətçilər qarşılayır mömini. Sən onları görsən, deyir, o cavan xidmətçiləridir, sanki deyir, yerə səpələnmişdir, mirvariyə bənzəyirlər. Parıldayır üzləri, nur saçır. Hələ bu xidmətçidir. Gör, xidmət etdikləri sahibləri nədir onda cənnətə girəndən sonra? Hələ bu xidmətçini vəsf eləyir. La ilahe illallah. Çünki Allah da nədir? Kərimdir, səxavətlidir. Allah da nemətini verən nə edir? Dəhşətə salar. Çünki kərimdir, səxavətlidir. Baxın, Peyğəmbərimiz sana buyurur ki, mömin bunu düşünməlidir dünya sıxıntılarında. Hurul in. Hələ deyir, o cənnətə girib, hələ onun xidmətçiləri qarşılayıb, əllərində yeməklər, hələ deyir, hurini görməyib, o da sarayda gözləyir ki, Allahın vəli qulu nə zaman gələcəkdir. Əgər hurini deyir, baş örtüyü bu dünyaya düşsəkdir, deyir, onun nuru günəşin işığını dinləyərdi, söndürərdi, deyir. Əgər deyir ki, bir huru inindi tüpürcəyi dənizdəki okeanlara düşsəydi, okeanların suyu deyir, şirin su olardı, deyir. Düşün ki, deyir, o bir möminin əbədi həyat yoldaşıdır cənnətdə, onunla bərabər yaşayacaq. Amma ki, bu dünyada nədir? Onsuz da nədir? Qısa da ömrümüz. Hum və əzvacuhum fi zilalin aləl əraiki muttəkiun. O, onlar və həyat yoldaşları taxlar üzərində əyləşəcəklər, deyir. Çünki nədir? Cənnətdə xəstəxana yoxdur. Niyə görə? Çünki xəstəlik yoxdur. Cənnətdə qəbirsanlığı yoxdur. Niyə? Çünki ölüm yoxdur. Lə ilahə illallah. Cənnətdə deyir, qocalar evi yoxdur. Niyə? Çünki cənnətdə qocalmaq yoxdur. Həmişə cənnətdə deyir, polis yox, təhlükəsi yox, müharibə. Çünki nə? Müharibə yox, cinayət yox, savaş yox, qorxu yox, təhlükə yox. Hamısı geridə qaldı dünyada. Cənnətdə deyir, paltar yumaq üçün ləndiri-məndiri yox deyir. Çünki nəyə görə? Orada deyir, o qədər gözəldir ki, deyib, insanın paltarı belə nədir deyir, köhnəlməz deyir, batmaz deyir, çirklənməz deyir. Lə ilahə illallah. Cənnətdə deyir, ayaq yolu yox, nəcasət yox. Çünki nəyə görə? Cənnət əli yiyəndən sonra deyir, onların həzmi nədir? Bədəndən deyir, tərlə çıxacaq. Amma hansı tər? O tər deyir, ətir qoxur deyir. Bu dünyada insan tərləyəndə ətir vurur ki, pis qoxu. Yəni, tər qoxusu insanı əziyyət verməsin. Orada tam tərsidir, çünki orada cənnətdir. O bədəndən çıxan tər deyir, ətir çıxacaq. Ən gözəl, amma bu dünya ətri deyil, ha, cənnət ətirindən söhbət gedir. Ancaq bu dünya ilə cənnət neymətlərin adları bir-birinə uyğun gəlir. Cənnət neyməti və ya dünyada olan neymət. Amma keyfiyyəti necədir? Eyni deyil, subhanallah. Bax, budur. Və önünə baxacaq deyir, bir möminin deyir, sarayları və 2000 il bir məsafə, sağı, solu deyir, gör Allah da deyir, mömin üçün deyir, nələr hazırlayıb deyir. Və bundan da ən böyük, əlbəttə ki, neymət nədir? Əlbəttə ki, cənnətin neymətləri, filan. Baxın, cənnətdə deyir, bildiyi cənnətdə külək əsəndə deyir, o ağacların budaqlarından elə deyir, nəğmələr gələcək deyir,
Heç bir dünya nəğməsidir ona çatmazdı. Hələ bu cənnətin ağacıdır, budağından gələn səsdir bir-birinə dəyəndə. Gör cənnətdə balan başqa nemətlər nədir? Lə ilahə illallah. Baxın cənnətdə bu dünya səbir yeridir. Cənnətdə əbədi yaşayacaqsan. Huri innən həyat yollaşından, yəni ər arvad arasında çəkişmə yox. Hamısı nədir? Dünyada qaldı. Ay sən belə dedin, yox mən haqlıyam. Bitdi hamısı. Yox get atanın evinə. Yox mən evdən çıxıb gedirəm. Yox sən məni evimdə gün gördün. Yox mən atamın evində daha yaxşı idim. Yox deyə şeylər orada. Bitdi hamısı. Cənnət dünyada da o problemlər, müsibətlər lə ilahə illallah. Və bütün bu nemətlərin önündə də cümə günü Allah təala möminləri çağıracaq. Yunadi munadi. Belə səs gələcək ki, İnnallahi yad'ukum li ziyarati. Allah təala sizləri özünü ziyarətə çağırır. Lə ilahə illallah. Cəllə cəlal uca Allah təala öz qullarını ziyarətinə çağırır. Hansı geniş bir vadidə. Subhanallah. Orada deyir təpəciklər var deyir. O təpələr hamısı nədir? Müşk qoxu yayır orada. Bu dünyadakı təpələr nədən olur? Toz, torpaq. O da müşkdəndir. Ancaq nədir? Qoxu yayırdır. Lə ilahə illallah. Ondan sonra deyir sıralara düzülüb qızıldan kürsülər, gümüşdən kürsülər, almazdan kürsülər, peyğəmbərlər, siddiqlər, şəhidlər və ondan sonra Allah təala deyir, enəcək deyir. Deyəcək ki, səluni ya ibadə, ey qullarım, istəyin məndən. Nə istəyirsiniz? Deyəcək ki, ey Rəbbim, sən razılığınız istəyirik. Allah deyəcək, əgər mən sizə razı qalmasaydım, elə sizi cənnətimi sakin etməzdim ki. İstəyin, istəməklər heç nə yox. Allah da əmr edəcək ki, onun üzündən, önündən örtüyü qaldırsınlar, subhanallah. Orada necəklər? Uca Allah'ı görəcəklər və Allah daha görəndən sonra deyir, cənnətdə ən gözəl sarayları, cənnət huriləri, hər şey nədir? Unutacaqlar deyir. Mömin var cənnətdə deyir, gündə iki dəfə görəcək Allah'ı. Mömin var dərəcəsinə görə. Yəni görə bu dünya çalışma yeridir. Möminin dərdi olmalıdır ki, görəsən mən Firdovs cənnətini qazanacam yoxsa yox? Hələ aşağı cənnət yox, Firdovsu qazanacam yoxsa yox? Mömin onun üçün çalışar. Firdovsu qazanmaq, ən yüksək cənnət. Deyir ki, kullu na'imun zailun. İllə nə'im əhlil cənnət. Hər bir nemət sonu var. Ancaq deyir, cənnət nemətindən başqa. O kullu qam. Hər bir qəm qüssənin deyir, sonu var. Ancaq deyir, cəhənnəm əhlinin qəm qüssəsindən başqa. Cəhənnəm əhli əbədi qəm qüssəsində qalacaqlar. Qəlbləri parçalanacaq, subhanallah. Ona görə İbn-i Qeym deyir ki, o insana necə ağıllı insan deyə bilərlər ki, deyir, bu dünyada bir saatlik şəhvətə, günaha görə deyir, əbədi cənnəti itirdi, deyir. Lə iləh. Ona görə kim deyir, yer üzərində deyir, ədəbli davranmazsa Allahla, Allah da torpağın altında onu ədəbləşdirəcək, onu ədəbləndirəcək onu subhanallah. Lə yudriku nəim. Bir insan deyir, nə zaman deyir yuxusunu xatırlayır? Yuxudan oyananda. Həmçində deyir, o qəflət içərisində olan nə zaman ayılacaq deyir? Ölüm gələndə artıq nədir? Gecdir. Artıq əməl dəftəri yox. Əməl yoxdur və bitəcək ki, biləcək ki, bütün şeylər nə nədir? İtirdi. Amma dünyada elə insanlar vardır ki, Allah təala bizlər o insanlardan etsin deyir. Onlar aramızdadır, amma səmada, 7-ci səmada onların mülkləri hazırlanır. Onların sarayları tikilir. Onlar üçün deyir, bağlar, bağçalar salınır. Hansı ki gözün görmədiyi, qulağın eşitmədiyi və qəlbində heç bir o barədə düşünə belə bilməz. Ona görə deyir ki, əyyamu dünya, dünya günləri ki, əhləminəm. Yuxuda yatan İnsanın yuxusu kimi və yaxud da səfərə çıxan bir insanın ağacın altında kölgəlindiyi kimidir. İn ədhəq, ədhəqət qalilə. Az güldürsə, çox ağladar. Az sevindirsə, çox neyniyə? Üzər. Onun ki, əbədin hamısı nədir? Cənnətdədir. Bu dünyada deyil. Mömin onun üçün nədir? Çalışmalıdır. Və əsas odur ki, Allah təala bizləri tohu üzərinə sabit eyləsin. Allah təala bizləri tohu üzərinə bu dünyadan köçməyi nəsib eyləsin. Baxın, deyək ki, İbn-i Feymin, rahiməhullah, İbrahim əleyhissalam ən əzəmətli Əbülbəşər olmasına baxmayaraq şirkdən qorxurdu öz nəfsinə görə, öz ailəsinə görə, evladlarına görə, hansı ki Allah onu Xəlil-ur Rəhman adlandırmışdı. Rəhmanın dostu, İmamın ətqiya, yəni müttəqilərin imamı bununla bərabər deyərdi ki, Allahım sən məni və ailəmi müttərə ibadət etməkdən qoru, şirkdən qorxardı Peyğəmbər İbrahim əleyhissalam. Bəs biz kimik? Bizi bu düşündürməlidir əsas bu dünyada. Tohu üzərinə köçəcək yoxsa yox? Allah təala bizə tohu üzərinə bu dünyadan köçməyi nəsib edəcək yoxsa yox? Heç kimsə nədir? Özünü şirkdən
qoruya bilməz. Və bir qısa da bir dənə də bir alimlərin bir tövsiyəsini oxuyayım. Şeyx Abdurrazzaq Hafizullahın gözəl bir tövsiyəsi var. Deyir ki, baxın, zamanımızda gənclərimiz üçün, yəni hər kəsin çoxlarımızın evladı var, olmasa belə yaxınımız var. Gənclərimizə gərək biz dualarımızı çoxaldaq. Şeyh bu hədisi deyəndə ağlayırdı subhanallah. Bir gün peyğəmbərimiz salsam yanına bir gənc gəldi, ey Allah Rəsulü, mənə icazə verdi zina eləmək istəyirəm. Peyğəmbərimiz salsam əlini onun qəlbinə qoydu. Dedi ki, Allahım mağfirləhu. Allahım sən onu bağışla. Və tahir qalbəhu. Onun qəlbini pakla. Və hassin fərcəhu. Onun övrət yerini qoru. Baxın, bu duaya çox ehtiyacımız var. Özümüz üçün, evladlarımız üçün bu duanı bir də çox eləyək. Zamanımızda fitnələr çoxalır, şübhələr çoxalır. Yəni, görürsün ki, bu vasitələr çoxalır. Sosial şəbəkə falan filan. Gəncləri qorumaq nədir? Çətindir. Evladlarımıza gəlir. Gecə gündüz bu duanı eləyək. O evladlarımıza, dostlarımıza, əsas gənclərə Allahım günahlarını bağışla, qəlblərini pak elə, yəni pis istək olmasın. Və həssin faracahum, yəni onların övrət yerləri nədir? Qoru, subhanallah. Bax, bu dua nədir? Əzəmətli bir duadır. Və bir də qısa olaraq deyim ki, bu bilirsiniz, hər il bu bidəti bəzilər irəli sürürlər. Peyğəmbərimiz s.ə.v-in ad gününü keçirmək bidəti yaxınlaşıraq. Rabil-Avvarın 11-i. Yəni, görürsən ki, bəziləri Peyğəmbərimizin mövludunu keçirir, ad gününü keçirir. Əlbəttə ki, bu ən böyük, ən çirkin bidətlərdən birisidir. Peyğəmbərimiz s.ə.v özünü ad günü keçirməzdir. Bəziləri həftənin birinci, dördüncü günü oruç tutmaz. Peyğəmbərimiz sünnələrini yerinə yetirməz. O gün gələndə cənfəşanlıq edir. İbadətləri yox, heç bir şey yox. Nəyi keçirir? Peyğəmbərimizin mövludunu, əstağfurullah. Peyğəmbərimiz s.ə.v özü üçün ad günümü keçirir, mövlud mu keçirir? Əgər keçiribsə, yaxşı Peyğəmbərimiz s.ə.v hara yığırdı bu insanları? Evinə, evi çox balacaydı. Bir nəfər qonaq otura bilərdi, yoxsa yox. Əlini qaldıranda tavana əli dəyərdi. Bir dənə yatağı var idi, bir də oturub yeməyə yeri var idi. Harada keçirib onda? Məscidində, məscidində belə bir rivayət yoxdur ki, Peyğəmbərimiz desin ki, ey sahabilərim, sabah mənim mövludumdur, ad günümdür, hə, şirniyyat gətirin, nə bilim, həpi bözdü, yox, yazar, belə şeylər əstəğfurullah. Belə şey eləyirmi Peyğəmbərimizin? Yox. Hətta bəzi də o dərəcə azıblar ki, bir dəfə əhli Peyğəmbərimiz üçün o dediyim var, ad günü mübarək oxuyurlar. Həpi bözdü, yudur, nə də onu oxuyur, bu, Rəsulullah s.ə.v. qarşında bir hörmətsizlikdir. Peyğəmbərimizi sevən onun yolu ilə getməlidir. Onun buyruqlarını yerinə yetməlidir, sünnələr, ibadətlər, dualar. Yoxsa bütün gün günahlar içərisində batır, Peyğəmbərimizin anadan olduğu gün gələndə cənfəşanlıq, bəzilər artıq bir musiqi şənliyinə döndərdilər. Bəziləri tox düzəldilər, 2 metrlik nədir? Peyğəmbərimizin ad gününü keçirdilər, bir abırçılıq, əstəğfurullah. Bu, Peyğəmbərimizin mövrudunu keçirmək, Peyğəmbərimizdən 4 əsr sonra meydana gəlmiş bidətdir, Fatimilər dövlət zamanı. Fatimilər, yəni Batimilər bir dövlət yaranmışdır Misirdə. Peyğəmbərimizdən, baxın, 450 il sonra nə eləmişdir onlar? Müsəlmanlar qırdılar, qılıncdan keçirdilər, dedilər ki, Quranın zahiri sizlər üçündür, batini elmi başqadır. Hətta hücum elədilər, öldürdülər, müsəlmanlar Kəbəni hücum elədilər, öldürdülər. Düşünün, o batinlər, qaradaşı oğradılar, sındırıb. Onların uydurmasıdır, müsəlmanlar əsl olsun ki, bidət əhlinin bidətini qeyd edirlər, subhanallah. Peyğəmbərimizdən 450 il sonra, yəni 4 əsr sonra, hicrətdən 4 əsr sonra Misirdə yaranmış bir şeydir, o Fatimilər dövləti zamanı. Hansı ki, sonra onlar neynədir? Onlara qarşı bütün İslam ümməti mübarizə apardı, məhv edildi. Çünki müsəlmanlar ancaq müsəlmanı öldürürdülər. Başqa din sahibinə toxunmasın, ancaq müsəlmanın qılıncından keçirdilər. Düşünün, Kəbəni dağıdıblar. Və bunlar özlərinə bidət uydurublar Peyğəmbərimizin mövludu və bunu bəzi müsəlmanlar keçirirlər, o gecələrlə Quran oxumaq, dua eləmək, güya dualar qəbuldur. Hamısı batildir. Peyğəmbərimiz s.ə.v dininə kim yeniliyi gətirirsə, rədd olunur. İstisəyərə qədər ağlasın, neyləsin, ibadət, nəbin namaz, rədd olunur, qəbul olunur. Çünki din dindir. Dinə kimsə nədir, əlavə eləyə bilməz. Uca Allah Tala bizləri hər zaman xeyir üzərində müvəffəq eyləsin. Allah Tala bizləri hər zaman belə gözəl elm məclislərində toplasın, uca Allah Tala bizi, ailəmizi qorusun. Allah Tala əsas qayğımız, dərdimiz axirət dərdi eləsin. Uca Allah Tala evladlarımızı qorusun, evladlarımızı salih qullarına eləsin. Uca Allah Tala dünyasını dəyişən valideynlərimizin məkanını cənnət eləsin, qəbirlərini nurla doldursun. Bütün uca Allah Tala müsəlman kişi qadınlar, mömin kişi qadınların, həyatda olanların və ya olmayanların hamısının günahlarını bağışlasın. Uca Allah Tala bizim bu gözəl vətənimizi qorusun. Fitnəkarların şərindən, düşmənlərin şərindən, kim bu gözəl vətənimizə qarşı hilə qurursa,
Uca Allah Teala onları öz hilələrində həlak eləsin. Uca Allah Teala ölkəmizə qarşı hilə quranların üzərində öz gücünü, qüdrətini bizlərə göstərsin. Uca Allah Teala əskərlərimizi qorusun. Uca Allah Teala dövlət başçımızı müvəffəq eləsin hər zaman. Bu vətən müharibəsində şəhid olanların uca şəhadətini qəbul eləsin, günahları bağışlasın, dərgahında uca məqama yetişdirsin. Uca Allah Teala bizləri təvhid üzərinə dünyadan köçməyi nəsib eləsin. Allah Teala sonumuzu gözəl eləsin. Bizləri peyğəmbərimiz sallallahu aleyhi ve sellemlə Firdevs cənnətində bir yerdə etsin. Amin.